Fəal dərsin 7 mərhələsi vardır dedik. Birinci mərhələ ilə başlayırıq, motivasiya. Bu ardıcılıqla bütün mərhələləri izah edəcəyik. İlk mərhələsi oldu motivasiya mərhələsi. Fəal dərsin birinci mərhələsi. Motivasiya mərhələsi nə deməkdir? Fəal dərsin birinci mərhələsi ən vacib mərhələ hesab olunur fəal dərsdə. Nəyə görə ən vacib mərhələ hesab olunur? Çünki fəal dərsin bəzi mütəxəssislər dediyinə görə 50%-ni motivasiya təşkil edir. Yenə də əvvəlki kimi mən keçən bundan əvvəl mövzumuzda da dedim ki, dərsin mərhələləri çox da mütləq bu mərhələdə o mərhələyə keçid olmalıdır, bu mərhələ çox vacibdir, bu mərhələ belədir, bu deyil. Amma motivasiyanın bir dənə üstün cəhəti var ki, dünya təhsil sistemində də belə bir şey var ki, bütün sinifdə ən vacib olan xüsusiyyətlərdən biri problemin qoyulmasıdır. Müəyyən bir problem qoyulur, uşaqlar həmin problemi həll edirlər. Yəni, vacib məsələlərdən biridir. Motivasiyada əsas xüsusiyyət ondan ibarətdir ki, hər hansı bir fəaliyyətə təhrik edən bir vasitədir. Yəni, idrak fəallığı yaradan, uşaqları fəaliyyətə, təhqiqata sövq edən ən vacib vasitələrdən biri motivasiyadır. Buna görə dərsin deyilir 50%-dir. Çünki uşaqların idrak fəallığı yarandı, bütün dərs boyu fəal qaldılarsa, dərs bunları maraqlandırdısa, onlar o dərsi aidi məsələdir ki, yaxşı mənimsəyəcəklər. Necə? Oradakı bacarıqları yaxşı özlərinki edəcəklər, həyata keçirəcəklər. İndi şövqləndirici vasitə, hər hansı bir fəaliyyətə təhrik edən vasitə, bunlar hamısı motivasiyadır. Adi halda motivasiya sözünü biz çox işlədirik ki, motivə ol, narahat olma, özünə motivasiya yarat. Yəni, həmin eyni o sözdən ki, yəni, daha doğrusu həvəslənməkdir. Bu daha yaxşı əvəz etmiş olacaq motivasiya sözünü. Bu motivasiya fəaliyyətinin birinci mərhələsidir. Müəllim sabahı gün dərsə hazırlaşacaq. Birinci dərsi nəyin hazırlaşdırır deyilir ki, motivasiyasını hazırlayır. Dərsin motivasiyası, motivasiyada nə edəcəm ki, uşaqlar dərsə maraqlanacaqlar və dərs çox rahat keçəcək, dərsdə uşaqlar maraqları aşağı düşməyəcək, idrak fəalları yüksək olacaq. Bunun üçün motivasiyada ardıcılıq var. Hansı ardıcılığı düşünməlidir müəllim? Birinci, ortaya problem qoyulacaq. Müəllim ortaya bir dənə problem qoyacaq. Elə bir problem qoymaq lazımdır ki, kifayət qədər aktual olsun, kifayət qədər maraqlı olsun ki, uşaqlar bu problemi həll etmək istəsinlər. Uşaqlar üçün maraqlı olsun. Uşaqlar yəni həmin problemi mütləq həll etmək üçün axtarışda olsunlar. Dəstliyə axtarsınlar, sonra video çatdan axtarsınlar, Google-dan axtarsınlar. İndi əlimizdə nə imkan varsa, ondan işverə qədər paylaşmışıqsa, onun içərisindən axtarsınlar və beləliklə də həmin problemi həll etməyə çalışsınlar. Deməli, birinci, müəllim səhəri gün verəcək problemi hazırlayır. Deməli, motivasiya hazırlığı birinci nədir? Problem qoyulur. İkinci, problem qoyulandan sonra, məsələn, sual verilib, hər hansı bir sual verir müəllim. Həmin suala cavab fərziyyələr alınır, uşaqların fərziyyələri alınır. Ola bilər ki, sual uşaqlar üçün o dərəcədə də tapıla bilən, yəni belə deyək də, lazım olan vaxtı üçün görür ki, həddini aşa bilər, həddi aşmasın deyə yönəldici suallar verir. Yəni, yönəldici suallar verir ki, tez biraz yəni vaxt itkisinə yol verməyək, həm də uşağa yönəldici suallar verəndə uşaqlar fikirləşə, bu sual buna görə idi ki, bu kömək eləyəcək bizə. İndi mən müxtəlif motivasiyalar yollarını deyəcəm, bəzi motivasiyalar haqqında danışanda siz görəcəksiniz ki, nə demək istəyirəm. Yəni, yönəldici suallar veriləcək. Sonuncu isə uşaqlar ki, tapdılar ki, bizim mövzumuz nədir, biz nəyi araşdırmalıyıq. Əsas məsələ bundadır. Uşaqlar artıq bilər ki, bizim nəyimiz var, məqsədimiz nədir, nəyi araşdırmalıyıq, bu əlimizdə olan material nədir? Bunu biləndən sonra təhqiqat sualı qoyulur ki, qısa konkret bir dənə sual qoyulur. Motivasiyanın sonu təhqiqat sualı ilə bitir. Yəni, motivasiyanın nəticəsi təhqiqat sualıdır. Təhqiqat sualı meydana çıxır. Uşaqlar həm təhqiqat sualına cavab tapmaqdan ötürü ikinci mərhələyə, təhqiqat mərhələsinə başlayırlar. Yəni, çox vacib olan xüsusiyyətlərdən biri də budur ki, bura gəlib çıxsınlar uşaqlar. İndi, motivasiyada əsasən ümumi xüsusiyyət alımında biz desək, motivasiya olur 5-7 dəqiqə ərzində. Yəni, 5-7 dəqiqədən çox olmamalıdır. Çox olmamalıdır yazır kitablar, lakin motivasiya 1 dəqiqə ərzində də ola bilər. Məsələn, qısa motivasiya 1 dəqiqə ərzində də baş verə bilər, uzun motivasiya bir mərhələlərlə, yəni bu cür ardıcılıqla da ola bilər. Qısa motivasiya bir dənə konkret sual verərik, elə bir sual verərik ki, bu sual uşaqların belində elə bir idrak fəallığı yaradar ki, ancaq o suala elə cavab tapmaq üçün onlar çalışarlar və ya çox maraqlı fərziyyələr meydana çıxa bilər. Amma mərhələ olanda, yəni bu mərhələlər ardıcılı olaraq 4 dənə mərhələ baş verəcəkdir.
Bu cürdür motivasiyanın ümumi xüsusiyyətləri. Gəldiyi motivasiya qurmağın 3 dənə yolu var. Birinci yolumuz rəmzi, simvolik materiallardan istifadə etmək və ya rəmzi, simvolik materialların şərhi də deyilir. Bu yoldur. İkinci yolumuz suallar vermək yolu ilədir. Üçüncü yolumuz problemin müxtəlif yollarla həlli üsuludur. Rəmzi, simvolik əşyalardan da istifadə etmək olar. Grafik, sxem, cədvəldən də istifadə etməklə rəmzi, simvolik üsullardan istifadə etmək olar. Məsələn, belə bir şey deyim ki, olmuş motivasiyalardan deyəcəm, real olan motivasiyalardan sizə deyəcəm ki, məsələn, müəllim olub ki, ağızda, ağız boşluğunda həzm, ağız boşluğunda həzm haqqında danışacaq. Biologiya müəllimi sinfə girir, əlində bir dənə limonla, limonu dişləyib yeyir və bir xeyli müddətdən sonra da, 1-2 dəqiqədən sonra uşaqlar deyir ki, uşaqlar, ağzınızda nə hiss elədiniz? Və uşaqlar aydın məsələdir ki, ağızları sulanır və beləliklə də motivasiya yaradır ki, bugünkü dərsimiz nəyə görə ağzımızda bu su çoxaldı bizim, ağız boşluğunda hansı proseslər var, dişlərin, dilin rolu nədərdir və beləliklə də motivasiyanı qurmuş olur. Belə maraqlı üsulları eləyənlər var. Məsələn, mən bir dənə işitmişəm ki, motivasiyalardan danışır, müxtəlif motivasiyalar var. Hətta elə bir dənə riyaziyyat məlum olur ki, sinfə köhnə bir dənə təkərləkli bir dənə patalyon maşını sürüyüb gətirir. İndi bunun dərsi dörd bucaqlını, məsələn, belə deyək də, və ya hər hansı bir kubun deyəyimi və ya dörd bucaqlını deyəyimi sayəsində hesablanmasıdır. Ona görə sürüyüb gətirir. Uşaqlarda bir maraq yaradır. Yəni, maraq yaranır ki, uşaqlarda bunu biz araşdıraq nədir. Və ya, məsələn, belə bir şey deyək ki, hər hansı bir ədəbi hissələrdən bir dənə parça göstərə bilərik, bir dənə video çax göstərdik, kiçik bir dənə animasiya göstərdik və həmin animasiya baxandan sonra uşaqlar görürlər ki, məsələn, bir hər hansı bir ədibin əsərindəndir, onun həyat yaradıcılığını öyrənəcəyik. Və ya ekologiya ilə bağlı dərsiniz varsa, kiçik roliklər var ki, cizgi film roliki var ki, onu göstərərsiniz ki, insan təbiətə vurduğu ziyan axırda onun özünə qayıdacaq. Məsələn, belə bir şeylərdir. Bunlar hansı rəmzi simvolik materiallardan istifadə etməkdir? Məsələn, klaster çəkə bilərik, köhnə dərslərə toxunan bir mövzunuzdursa, bugünkü mövzunuz. Burada biz deyirik ki, bunu biz bilirdik, gəlin bunun şaxələrini quraq, belə üsullardan istifadə edə bilərik. Anlayışın çıxarması üsulundan istifadə edə bilərik. Məsələn, tutaq ki, motivasiya qoyuruqsa, biz anlayışın çıxarmasında deyirik, kibrit istehsalında istifadə olunur, məsələn, qaranlıqda işıq verir, zəhərlidir, samsaq verir, buna bir söhbət fosfordan gedir, məsələn, buna aid motivasiya qura bilərik. Hər fənn üçün çox maraqlı olan motivasiyalar vardır. Hətta master klasda bir müəllimin dediyi mənim yadıma gəlir ki, bizim master klaslarımızda bir müəllim dedi ki, deməli, həyat bilgisində din və insan mövzusudur bunun mövzusu. Deməli, bu müəllim dərsini o qədər dəyişdirir başqa müəllimlərlə dərsini. Dərsini elə bir vaxta salır ki, yaxınlıqda məscid yerləşirmiş, azan səsi gəlir və pəncərini açıq qoyub, sonra pəncərini bağlayır və deyir ki, bu səs məni narahat elədi və uşaqların fikrini alır. Belə bir motivasiya yaradır. Deməli, hər cür motivasiya yaratmaq olar. Hər bir motivasiya mümkündür müəllim eləsin və ya gəlir qeyri-adi nəsə bir hərəkət edir. Bu, birinci rəmzi simvolik, ikinci suallar vermək. Aydın məsələdir ki, sual verməklə köhnə bilikdə aktuallaşdırmaq olar, yeni məsələ barəsində də sual vermək olar. Məsələn, biz yenə də deyirik ki, tutaq ki, istənilən bir mövzu barədə sual verməklə motivasiya yaratmaq olar. Mən bir dərsim oldu karbon turşuları, karbon turşuları dərsində uşaqlar dedim ki, uşaqlar, nə mövsümüdür məsələn, hansı meyvələrin mövsümüdür, tutaq ki, alçanın mövsümüdür, yəni də tutaq ki, budad gəlir və ya almadan, kal almadan hansı dad gəlir, karbon turşuları bəhsinə gedib çıxdıq. Və ya başqa bir mövzu olsaydı, tutaq ki, hər hansı bir mövzu, keçən mövzuda mən sizə dedim, anlayışın çıxarmasını izah edəndə, bitkinin vegetativ orqan olan yarpa mövzusudursa, anlayışın çıxarması üsulunda biz yarpa mövzusuna deyə bilərik, bitkinin orqanlarından biridir, vegetativ orqandır, deyər qidalandırıcı orqandır, yaşı rəydədir. Yaşı rəydə sonuncu yönəldici fikirdir ki, sualdır ki, belə ki, uşaqlar tamamilə həmin cavabı tapmış olacaqlar. Gəldik sonra problemi müxtəlif yollarla həll edir ki, müxtəlif üsullardan istifadə edərək də problemi həll etmək olar. Burada uşaqların qeyri-adi nədənsə istifadə edərək problemi həll edə bilməsi bura daxildir. Bir problemi ortaya qoyuruq, deyirik, siz bu problemin həllini tapın, görə necə müəyyənləşdirəcəksiniz və uşaqlar başlayırlar, özləri müxtəlif fərziyyələrə irəli sürürlər. Bu da müxtəlif alternativ yollarla problemin həll edir. Gəlin motivasiyanın prinsipləri var. Əslində, prinsipləri müxtəlif cür düşür. Sual düşür ki, motivasiyanın prinsipləri, bir də motivasiyanın məqsədə uyğun qurmağın prinsipləri.
Bunlar bir qədər fərqli bir şeylərdir. Birinci motivasiyanın özünün prinsiplərdir. Biri qurmaq üçün hansı prinsiplərdən istifadə etmək lazımdır. Motivasiyanın öz prinsipləri hansılardır? Birinci prinsipimiz odur ki, zorla insanları motivə etmək olmaz. Əslində, müəllim bəzən belə deyir ki, niyə maraqlı deyirsən üçün? Bəlkə də heç bizim motivasiyamız tutmuyor. Bəlkə də bizim motivasiyamız uşaq üçün maraqlı deyil. Situasiyadan dərhal çıxmaq lazımdır. Vəziyyətdən çıxmaq lazımdır. Yəni, dərhal dəyişmək lazımdır. Bir də üçün uşaq üçün maraqlı deyil. Motivasiya qurmuşsun, amma uşaqlar üçün maraqlı deyil. Ona görə vəziyyəti dəyişmək lazımdır. Amma bəzi məlumatçı hökmən yeritmək istəyir ki, yox, siz hökmən motivə olmalıydınız, idrak fəallığı yaranmalıydı. Bu, düzgün fikir deyil. Deməli, biz uşaqları motivə etmək üçün onların marağının nəyə olacağını əvvəlcədən müəyyənləşdirməliyik. Əslində, müəllim peşəkarlıq qabiliyyəti də elə bu yöndədir ki, deməli, zorla insanları motivə etmək olmaz. İkincisi, insanlar hər şeyə öz motivləri ilə yanaşırlar, hər bir kəsində motivasiya vardır. Yəni, ikinci, hər bir insanın motivasiyası var, elə bir insan yoxdur motivasiya olmasın. Sadəcə olaraq, ola bilər ki, bəzilərində dərindir, yəni gec idrak fəallığı yaranır, bəzilərində tez idrak fəallığı yaranır, bu fərq var. Bir də var ki, insanlar hər şeyə öz maraqları çərçivəsində yanaşırlar. Yəni, insanların öz maraqları var, hər kəsin bir maraqı var, bütün maraqların cəmləşdiyi ortaq yeri tutmaq lazımdır. Yəni, dərsdə motivasiya yaradan zaman bütün uşaqların ortaq mövqələrini tutmaq lazımdır ki, bunların maraqları hansınadır. Bu, motivasiyanın prinsipləridir. Bir də var ki, motivasiyanı məqsədə uyğun qurmağın prinsipləri. Dedik ki, motivasiyanın iki əsas prinsipi vardır. Yəni, iki əsas prinsiplər qurulur. Bir var motivasiyanın öz prinsipləri, bir də var qurulmasının prinsipləri. İki əsas prinsiplər qurulur. Prinsipin biri problemlilikdir. Biri də məqsəd yönlülüşdür. Yəni, iki dənə vacib prinsip var. Problemlilik, məqsəd yönlülüş. Nə deyəndə bu prinsiplər? Birincisi, mütləqdir ki, biz problem qoymalıyıq ki, problem olmasa şagird onun həllinə yönəlməyəcək. Mütləq müəllim elə bir problem seçməlidir ki, həmin problem şagirdin biliyi ilə zidd olsun. Bax, mən qeyd edirəm. Şagirdin biliyi ilə zidd olsun. Yəni, problem nə vaxt problem olur ki? Biz elə bir şey qoysaq ki, onun bildiyi bir şey, uşağın bildiyi bir şey olandan sonra bu niyə problem olsun ki? Elə bir şey olmalıdır ki, uşaqda məlum olan məlumatla ziddiyyət təşkil edir. Uşaq bunu bilir ki, mən bunu bilmədiyim bir şeydir. Yəni, mən bunu tapmalıyam və buna görə çalışmalıyam, beyində oyanma gedir. Əgər beyin bunu görürsə, bilirəmsə, görən kimi beynində dərk edirsə, mən bunu bilirəm, niyə onu axtarmağa çalışsın ki, niyə idrak fəallığı yaransın? Deməli, idrak fəallığı yaranmaq üçün uşağın biliyi ilə zidd olmalıdır bizim məlumatımız. Belə bir məlumat seçməliyik. Deməli, problemli olmasa, biz motivasiyanı düzgün qura bilməyəcək. Uşaq bunun cavabını tapacaq, heç bir onun üçün problem olmayacaq, mənasız bir şey kimi baxacaq. İki, məqsəd yönlüş olmalıdır. Biz məqsədim dərsdə bilirik ki, məqsəd var. Standartdan təlim nəticəsi və ya dərsin məqsədi çıxır. Dərsin məqsədinə nail olmaq mümkün. Mən məqsədi bilirəm. Uşaqlar hələ ki, bilmirlər. Sonda mən təqiqə sonu deyəmsa, məqsədi onların nəzərinə çatdıracam. Amma hələ ki, uşaqlar bilmirlər. Mən motivasiya qıram. Amma mən məqsədi bilirəm. Məqsədi bildiyimə görə həmin məqsədə uyğun olan motivasiya seçməliyəm. Mən gedim məqsədim, məsələn, belə deyək ki, hər hansı bir Azərbaycanın görkəmli sənətkarını tanıtmaqdır mənim məqsədim. Mən motivasiyayla gedirəm, qururam, məsələn ki, asfalt yollar necə salınır? Heç bu onu tutar, tutmaz axı. Deməli, məqsədim nədirsə, həmin məqsədə uyğun olaraq mən motivasiyanı seçməliyəm. Bu da çox vacib olan xüsusiyyətlərdən biridir. İki əsas prinsip var ki, bu prinsiplər olmasa motivasiyanı düzgün qurub tutuzdura bilməliyik. Gəldik bura. Motivasiyada yol verilməz hallar var. 5 dənə yol verilməz hal var ki, bunları yadda saxlamaq lazımdır. Birinci hal nədir? Şagirdlərə məsafədən yanaşmaq. Yəni, şagirdləri işin içinə cəlb etməmək, şagirdləri uzaq saxlamaq motivasiyasını. Quru motivasiyada, konkret olaraq quru bir motivasiya qurmuşuq. Heç bir şagirdlər üçün maraq yoxdur, onların iştirak edib etməmək bizim üçün əhəmiyyəti yoxdur. Əslində, bu liberal müəllimə uyğun olan bir dənə xüsusiyyətdir ki, uşaqlar laqeyd yanaşan müəllim, ona görə məsafədən yanaşır. İkinci, şagirdləri pasiv dinləyici etmək. Pasiv dinləyici vəziyyətinə gətirir, elə o vəziyyətdə də saxlayırıq. Məsələn, motivasiya qururuq, bir-iki şagirddən aldıq nəticəni, qurtardı, sən elə durdu, bir nəfərdən soruşuruq, hamısı qalır qalanları və ya
özümüz onun cavabını deyirik, heç bir mənası yoxdur. Özümüzdə idrak və əlaqə yaratmayacaq ki, bizə lazımdır uşaqlar hamısı iştirak eləsin, hamının fərziyyələri ortaya çıxsın ki, bizim motivasiyamız yaxşı olsun, bu yol verilməz haldır. Bizim təklifimizin onlara mütləq lazım olduğunu düşünmək, incə dedim ki, bizim təklifimiz onlara mütləq lazım deyil, onların öz motivasiyası var, öz maraqları var, lakin biz elə bir təklif seçməliyik ki, onlar üçün maraq olsun. Tutaq ki, bugün üçün mən elə bir motivasiya ilə gəlmişəm ki, uşaqlarda bu alınmadı. Yəni, alınmadısa mütləq yox, heç kimən bu motivasiyam olmadı, başqa şey yox. Məsələn, müəllimin aktyorluq qabiliyyəti də var. Müəllimin aktyorluq qabiliyyəti odur ki, vəziyyətdən çıxış yolunu tapa bilsin. Şagirdi tənqid etmək qəti olmaz. Yəni, bu bizim bugünkü dərsimizdə, bugünkü Azərbaycandakı təhsil sistemində, nəinki Azərbaycandakı, dünyadakı təhsil sistemində şagirdi tənqid etmək, yəni şəxs olaraq tənqid etmək, fikrə yenə müəyyən tənqidə az da olsa münasibət eləmək olar, o da uşaqlarda məsləhət görünmür o qədər də, amma şagirdi tənqid etmək heç olmaz. Yəni, bu qətiyyən uyğun deyil, yox, sən boş-boş nə danışsan burada? Məsələn, motivasiya qoyuruq, bir şey problem qoymuşuq, uşaqlar fərziyə yürürlər, onlar da uşağın içərisində dəcəllər də olar, onlar deyəndə bəs qədər varımızdır, bundan narahat olmayan, sizin də görəcəksiniz, inşallah məlum olanda şagirdəz olacaq ki, bəs qədər ağına gələn elə bir şey deyəcək ki, başqa uşaqlar görəcəklər, amma müəllim burada da o vəziyyətdən çıxış yolu tapmalıdır, necə şagirdi tənqid etmədən? Yəni, başqa dolayı bir yolla ona cavab verməyə çalışmaq lazımdır. Tənqid etmək qəti olmaz. Psixologiyası da zədələnə bilər. Bu məsələdə çox diqqət yetirir son vaxtlar. İndiki uşaqlar bir qədər deməli, ehtiyatlı olmaq lazımdır psixoloji cəhətdən. Gəldi şagirdin fikirlərinin dəyərsiz olduğu şəraitini yaratmaq. İndi motivasiya qurmuşuq. Uşaqlardan biri bir dənə fikirdirdi, amma motivasiya uyğun olmadı. Sırf fikirdir də deyib uşaq, bundan ötürü onu öldürməyəcək ki, yəni deməyək ki ona sənə fikrin dəyərsizdir, ya belə deyək, otur, etsən, otur sən dur denə, otur sən dur denə, belə olmaz. Deyirik ki, sənə fikrin pis deyil, yəni özünə görə bir fikir demirsən də, yəni ən azından o fikri qəbul etdiyimizi bildirməliyik ki, uşaq öz fikrinin dəyərsiz olduğunu düşünməsin, çünki dəyərsiz olduğunu düşünən kimi o motivasiyadan düşür, artıq onu biz dərsə çəkə bilməyəcək. Bu da çox vacib olan nüanslardan biridir. Gəldiyi motivasiya zamanı müəllimin səhvləri. Əslində qalsa, motivasiya zamanı müəllimin çoxlu səhvləri var. Sadəcə olaraq iki dənə ən vacib olan səhvləri mən qeyd edirəm. Deməli, Malik Aranın kitabında da bunlar verilib. Amma mən ümumi halda danışıram. Məsələn, motivasiyada müəllimin bıraxdığı səhv nə olur? Elə bu bütün yol verilməz hallar hamısı müəllimin səhvidir də. Yəni, bunları eləsə, müəllimin səhvi olacaq bunlar hamısı. Məsələn, deyirəm. Və ya belə deyək ki, motivasiyanı yaxşı qurmayıb. Hər hansı bu prinsiplərinə riayət eləməyib. Yenə səhv, daha aydın məsələdir ki, bunlar səhvlərdir. Amma başqa hansı səhvləri var? Yəni, bu dediklərimizin içərisində olmayan hansı səhvlər var? Məsələn, tutaq deyirəm, təqiqət sualını hazırlamaya bilər, unuda bilər, üstündən keçə bilər, motivasiyanı quracağı, üsuldan istifadə edə bilməz, üsulu düzgün işlədə bilməz, texnikanı düzgün işlədə bilməz, düzgün seçə bilməz, ən sonuncu, birinci verəcəyi sualı sonuncu verə bilər. Bunlar hamısı səhvdir. Belə bir səhvi deyilir ki, müəllim, real problem var, həmin problemi elə edir ki, həmin o problem bir həll yolu olur. Yəni, problemin bir həll yolu olur. Müəllim qayıdır birbaşa uşaqlara deyir ki, bayaqki motivasiya haqqında danışacağım, bitkinin yarpağı da dərsimiz deyir, ağaclarda bitir, məsələn, bitir demək, ağaclarda olur, yaşı rəydədir. Deyilə, buna uşaqlar dərhal deyəcəklər yarpaqda. Qurtardı orada nə motivasiya yaranacaq ki? Birbaşa cavabını tapdılar. Yəni, heç bir motivasiya olmadı. Və ya belə bir şey deyək ki, müəllim qayıdıb deyir ki, Azərbaycanın satirasında filan dövrdə, filan gündə, filan ildə yaşamış şairimizin hərf və yaradıcılığını öyrənəcəyik. Uşaqlarda da qayıdıb deyəcəklər Mirzə Ələkbər Sabir. Yəni, burada nə bir şey olacaq ki, motivasiya olacaq? Heç bir motivasiya da olmayacaq. Və ya yazır, saitləri yazır ki, bu uşaqlara yazır saitləri, 9 dənə deyir saitimiz olur, samitimiz olur, burada saitləri yazır, deyir biz nəyə keçəcəyik. Belə şey olmaz ki. Yəni, konkret olaraq bir həll yolu olan, konkret cavabı olan problem motivasiya deyil. Motivasiya hansı problemdir? Uşaq onu bilmir. Bilmədiyinə görə axtarır və beyni oynayır, idrak fəaliyyəti yaranır. Ona görə də bu müəllimin böyük səhvlərindən biri hesab olunur. İndi səhv 2-yə baxırıq, yenə də problemin yerinə, yəni real problemin yerinə müəllim həvəsləndirici digər
nədənsə istifadə edir. Nələrdənsə istifadə edir. Qətiyyən olmaz. Nə mənada olmaz? Müəllim, problemi, real problem var da, problem qoymalıdır ortaya. Amma həvəsləndirici digər şeylərdən istifadə edir. Atəşfəşanlıq eləyir, maraqlı bir şeylər göstərir. Məsələn, belə deyək ki, uşaqlar sonrasında çox maraqlıdır Babək filmi. Müəllim gəlib Babək filmini göstərir. Halbuki onun deməli dərsi Azərbaycanın, məsələn, 13-cü əsr mədəniyyətidir. Babək amma yaşayıb, məsələn, 9-cu əsrdə, 13-cü əsr mədəniyyəti. Heç əlaqəsi var. Babək filmini göstərir, hamma olan, Babək nə yaxşı döyüşür. Amma bunun bizim mövzumuzla heç bir əlaqəsi yoxdur. Deməli, bu həvəsləndirici nəsə motivasiya demək deyil. Bəzi mənimlə fikirləşirək ki, maraqlı bir şovu göstərdim motivasiyadır. Şov motivasiya deyil. Motivasiya ola bilər. Demirik, ola bilməz. Amma İstənilən bir dənə nəsə bir şov göstərmək motivasiya deyil. Problemi, elə bir problem seçməliyik, məqsədə uyğun olmalıdır. O problemlə məqsəd yönlüş arasında əlaqə olmalıdır. Əgər o əlaqə yoxdursa, bizim şovumuzun heç bir xeyri də yoxdur. İdraş fəalada heç bir şey yaramayacaq da. Yəni, əla aşından da olacaq və əla aşından da əlaqəllik olmalıdır. Ona görə də həvəsləndirici nələrdənsə istifadə əvəzinə real problemə yönəlmiş konkret olan motivasiya daha yaxşıdır. Hətta quru olsa belə, o motivasiya o birisindən yaxşıdır ki, uşaqlarda idraş fəallığı yaradacaqdır. Deməli, motivasiyanın qiymətlərində meyarları var. Yəni, yaxşı motivasiya necə olmalı? Motivasiya dəyər veririk. Bir motivasiya biz qiymət veririk, görək bu motivasiya necədir, keyfiyyətlidir, yoxsa keyfiyyətsizdir və ya hansı nüanslar var ki, motivasiyanın dəyərli olub olmamasını yoxlaması, hansı ölçülər var, hansı meyarlar var, buna əsas baxacaq. Motivasiyanın qiymətləndirmə ölçüləri. Motivasiya qiymət verəcək. Birincisi, deməli, motivasiya fərziyyələr yaradan olmalıdır. Fərziyyə yaradan olmalıdır. Motivasiya fərziyyə yaratmırsa, yəni, uşaqlar heç bir fikir demirlərsə, motivasiyanı qurmuşub, uşaqlar durub baxırlar. Heç bir şey yoxdur ortada. Belə motivasiyalar olmaz. Deməli, bu motivasiya iki alır. Amma fərziyə yaradan motivasiya, uşaqların çoxlu fərziyə, Allah məllim, bu belə idi, yox, belə idi, yox, belə idi, yox, yox, yox deməyək, pırpında yox sözü biraz qəbul olunmur. Belə deyək ki, hələ tapmamışsınız, hələ tapmamışsınız, biraz da cəhd edin, biraz da cəhd edin, indi tapacaqsınız. Nədir? Fərziyə yaradan olmalıdır. Əgər fərziyə yaratmırsa bu motivasiya qiymətləndirilmir. Yəni, yaxşı qiymət almayacaq. Bunun ölçüsündən biri budur ki, fərziyə yaradan olmalıdır. Bu ölçü meyarıdır motivasiya üçün. İkinci motivasiya da məqsədə uyğun olmalıdır. Məqsədə uyğunluq. Motivasiya məqsədə uyğun olmalıdır. Biz müəllimin elədiyi səhvdə də dedik. Prinsipdə də dedik ki, motivasiya nəyə xidmət eləmədir? Dərsin məqsədindən. Gidib başqa bir şeydə motivasiya qursa, o dərsə aid olmasa, biz o motivasiya idraş fəalığı yaratsaq nə olar, yaratmasaq nə olar? Deməli, məqsədə uyğun olmalıdır. Bu da onun ölçülərindən biridir, yəni meyarlarından biridir. Fərziyə yaratmalıdır, məqsədə uyğun olmalıdır, ikinci meyarımız. Sonraki iki meyarımız vaxtla bağlıdır. Vaxtla necə bağlıdır? Birincisi, müxtəsər olmalıdır. Müxtəsər. Motivasiya müxtəsər olmalıdır. Yəni, qısa olmalıdır. Dedik ki, 5-7 dəqiqədən gec olmaz. 5-7 dəqiqədən gec olmaz. Hətta biz dedik ki, 1 dəqiqəyə belə motivasiya qurmaq olar. Yəni, konkret bir dənə sual verirsən, elə bir dənə sual seçirsən ki, o sual motivasiya səbəb olur. Yəni, məsələn, tutaq ki, ekologiyanın qorunması ilə bağlı olan bir dənə sualdır. Birbaşa belə bir şey deyirik ki, nəyə görə karbon qazı, biz bilirik ki, karbon qazı ümumi halda xüsusiyyəti havadan ağır qazdır, amma havadan ağır olan qaz aşağıya çökmədi, lakin yuxarıya qalxır. Yuxarıya qalxır, istixana effekti yaradır, günəş şüaları yerə qayıdır və istiləşmə yanır, qlobal istiləşmə. Nəyə görə karbon qazı havadan ağır olduğu halda yuxarı qalxır? Bir dənə bu tək sual bəhs eləyək ki, biz motivasiya quraraq. Deməli, 1 dəqiqədə yatmaq qısa olmadı müxtəsər. Əgər uzanıb çıxıb gedirsə, 7 dəqiqə keçib, 8 dəqiqə keçib, 9 dəqiqə keçib, 10 dəqiqə dərsin yarısı gedib, hələ motivasiya gedir, davam edirsə, bu motivasiya deyil. Yəni, müxtəsər olmalıdır. Bir də motivasiyanın bəzilərə deyilir ki, görən motivasiya çox çətin olmalıdır, yoxsa motivasiya çox asan olmalıdır. Nə o dərəcədə asan olmalıdır ki, uşaqlar onu tez tapsınlar. Nə o qədər çətin olmalı deyil ki, uşaqlar onu heç tapa bilməsinlər.
elə bir vəziyyətdə olmalıdır ki, uşaqlar üçün naməlum bir şeydir, amma tapıla bilən bir şeydir. Yəni, olan biliklərinin məlumat səviyyəsinin bir üstündə, bir azca üstündə olmalıdır ki, uşaqlar düşünürlər, beyni məcbur işlərdə və onu tapırlar. Yəni, bu, daha gözəl bir nəticə alınmış olacaq. İkincisi, vaxtla bağlı olan digər nüans budur ki, müəllim ona nə qədər vaxt sərf edib. Müəllim nə qədər vaxt sərf edib. Motivasiyaya müəllim nə qədər vaxt sərf edib. Bu da vacib olan nüanslardan biridir. Günlərlə fikirləşərsiniz və ya fikirləşsəm də ağlıma gəlməyən bir motivasiya. Bəzən bir də görsən, adi halda yol getdiyim yerdə yadıma düşdü. Elə bir maraqlı bir şey tapıram ki, məsələn, o çox gözəl bir motivasiya kimi onu qurmaq olar. Bu çox qəşəngdir. Yəni, vaxt, çox vaxt sərf eləmək heç o demək deyil ki, yaxşı tapacaqsınız, yaxşı motivasiya tapacaqsınız. Əsas sizin yaradıcılıq qabiliyyətinizdir. Fikirləşin, adi bir şey bəzən elə bir maraqlı bir şey yarada bilər ki, birinizdə fikir oyada bilər ki, özünüzü motivə edər. Özünüzü motivə edən bir şey daha yaxşı olmaz, o uşaqları daha yaxşı motivə edəcək də. Yəni, buna görə də müəllimin ona nə qədər vaxt sərf etməsi motivasiyanın meyarlarından bir qiymətlənmə yaradır. Yəni, çox və ya az vaxt sərf eləmək yox, ona sərf etdiyi vaxtın keyfiyyətli olmağı. Yəni, həmin vaxt dərsində qəşəng bir dənə motivasiya tapmağı, bu da meyarlardan biridir. Sonuncu meyarımız o meyardır ki, uşaqların yaşına uyğun olmalıdır. Motivasiya uşaqların yaşına uyğun olmalıdır. Əgər motivasiya qururuq birinci sinif şagirdləri üçün, bayaq dediyim bir dənə sualına motivasiya qurmuşuq, karbon qazı havadan arada maniyyə yuxarı, uşaq nə biləcək? Bu, birinci sinif şagirdir. Bunlar üçün hələ motivasiya nə qura bilər? Alma, armud, yəni alma desəm çıxarsan, armud desəm çıxmazsan, bunu motivasiya qura bilərik də. Birinci sinif şagirdin o boyda motivasiya qurmazsa, deməli uşağın yaşına uyğun olur. Əgər biz uşağın yaşına və ya mövcud olan bilik səviyyəsinə uyğun olmayan motivasiya qursaq, heç vaxt uğur qazana bilmərik. Yəni, onun qiyməti aşağı düşəcək. 5 dənə meyar ən vacib olan meyarlardır. Motivasiyanın qiymətləmə meyarıdır. Qayıdıram bir də geri, siz də bir dənə diqqət yetirin buna. Başdan bir də sayırıq. Motivasiya fərziyə yaratmalıdır. Fərziyə yaratmışsa o motivasiya deyil. Məqsədə uyğun olmalıdır. Məqsədsiz motivasiya olmaz. Qısa olmalıdır. 5-7 dəqiqədən gecə olmamalıdır. Hətta 1 dəqiqəyə belə başa çata bilər. Müəllim ona sərf etdiyi vaxtın dəyərli olması əhəmiyyətlidir. Yəni, az vaxtda da yaxşı motivasiya tapa bilər. Çox vaxt heç də o demək deyil ki, bu motivasiya yaxşı olacaq. Şagirdlərin yaşına və bilik səviyyəsinə uyğun olmalıdır. Əgər uyğun olmasa, uşaqlar o motivasiyanı heç nə əldə edə bilməzlər və idrak varlığı oyanmayacaq, onlar o dərk etməyəcəklər. Bu çox vacib olan nüanslardır. Gəldik, motivasiyanın sonuncu mərhələsi, ardıcıllıq ki var motivasiyanın mərhələləri, sonuncu mərhələsi və ya motivasiyanın dedik ki, nəticəsi. Motivasiyanın nəticəsi təhqiqat sualıdır. Təhqiqat sualı meydana çıxır və təhqiqat sualı nə olan şeydir? Təhqiqat sualı necə olmalıdır? Birincisi, təhqiqat sualı qısa, lakonik olmalıdır. Yəni, mənalı, qısa və mənalı olmalıdır. Mənalı və qısa olmalıdır ki, o təhqiqat sualı konkret olaraq xidmət eləsin dərsin sonrakı mərhələsinin meydana çıxmasına. Yəni, onu axtararkən ikinci uşaqları tədqiqata sövq etməlidir. Tədqiqata sövq etməlidir. Tədqiqat sualı maraqlı olmalıdır, qısa olmalıdır, lakonik olmalıdır, mənalı olmalıdır. Dərsin məqsədinə xidmət etməlidir. Bax, onu da qeyd edə bilməliyik ki, həm də qısa lakonik olmalıdır, həm də məqsədə xidmət etməlidir bu da. Məqsədə xidmət etməlidir. Və təhqiqata sövq etməlidir uşaqları və bəyəşədə uşaqlar təhqiqat sualından sonra keçirlər dərsinin ikinci mərhələsinə, biz də keçirik dərsinin ikinci mərhələsinə, təhqiqat mərhələsi ilə davam edirik.